Mayın ortalarından traktorlar, kranlar, bir sözlə ağır texnika Sovetskinin altından girib üstündən çıxır. Üstəlik, yaşayış və qeyri-yaşayış obyektlərinin yerli əhəmiyyətli daşınmaz tarixi və mədəniyyət abidələri siyasından çıxarılması haqqında Başnazirin müavini Abid Şərifovun imzaladığı qərar söküntü işlərini sürətləndirib. Bundan əvvəl də eyni məzmunlu qərara görə 76 tarixi bina siyahıdan çıxarılmışdı. Beləliklə, hökumət Sovetskidə qeydə alınan 171 tarixi binadan 98-nin sökülməsinə icazə verib. Amma maraqlısı odur ki, sonuncu siyahıda olan 22 binanın bir neçəsi hökumətin sökülə bilər qərarından xeyli əvvəl yerlə yeksan edilib. Azərbaycan ictimaiyyəti bu qərarla mayın 23-də tanış oldu. Əslində isə qərar mayın 18-də dərc olunubmuş. Mayın 18-nə qədər isə Mirzağa Əliyev küçəsi 115-də yerləşən və Azərbaycanın görkəmli teatr xadimi Abbas Mirzə Şərifzadənin yaşadığı bina tamamilə söküldü. Mayın 20-sində isə el arasında tanıdığımız Yux teatrı, əslində isə qədimi hamam olan tarixi abidəmiz tamamilə darmadağın edildi. Sovetskidə sökülən tarixi binaları 3 qrupa ayırmaq olar. Birinci qrupa hökumətin sökülmə qərarından əvvəl darmadağın edilənlər, ikinciyə bilərəkdən yararsız vəziyyətə salınanlar, üçüncüyə isə memarlıq baxımından aşağı qiymət verilən və sökülməsini gözləyən binalar daxildir. Təhməzov qardaşları adlanan bina birincilər sırasındadır. Tamamilə darmadağın olmuş bu ərazidə Təhməzov qardaşlarının binası yerləşib. Bu bina 1900-cü ildə inşa olunmuşdu. Amma haradasa 6-7 ay bundan əvvəl tamamilə dağıdılıb. Halbuki bu binanın yerləşdiyi ünvan, yəni Mirzağa Əliyev 124, ayın 18-də dərc olunmuş Nazirlər Kabinetinin qərarına yenicə daxil edilib. Milli Elmlər Akademiyasının Memarlıq və İncəsənət İnstitutunun mütəxəssislərinə müraciət etdik. Cavabında bizə bildirdilər ki, bu barədə danışmaq artıq mənasızdır. Çünki bu məhəllədə nəinki 3-6 ay, hətta 1-2 il bundan əvvəl sökülən tarixi binalar olub və onların adı sökülənlər siyahısına yalnız indi salınıb. Adının açıqlanmasını istəməyən memar etiraf etdi ki, İnstitutun tarixi binalar haqqında rəyi əslində formal xarakter daşıyır. Stat. Biz öz monitorinqlərimizdə heç bir tarixi bina haqqında mənfi rəy verməmişik. Həmsinin Mədəniyyət və Turizm Nazirliyinə hansı rəyin göndərilməsindən də xəbərsizik. Sovetski sakini Faiq Əliyev də təsdiq etdi ki, sökülmə haqqında qərar mayın 18-də verilsə də, əksər tarixi binalar bundan xeyli əvvəl dağıdılıb. O siyahada olanların çoxsu qərar çıxmamış. Yəni 18 may 2016-cı qərar çıxıb, ondan qabaq çoxsu sökülübdür. Mən şəxsən Qəbilvət Qarayev, haradasa fevralın 27-si, 27-si olar deyə bilər. Mən indi yuxarı göstərəcəm özümün binamı. Bu özü 2014-cü il yekun aktı deyirlər o hesabatı. Müxbirlərin hamısının qarşısında demişdi ki, bu ərazidə 118 dənə bina var. Nazir demişdi. Nazirin özü demişdi. Sonra nazirin özünün mavini də var, işçilər də var. Onlar dəqiq bilmirlər. Dedi, bir nə deyirlər 171 dənədir, ondan 76 dənədir. Bunun hamısı yalandır. Ola bir də bu da monitor deyirlər, nə deyirlər, mən burası vəcəyəm, ömründə aparmayıblar. Onların dediyində o siyahıya düz gəlmir. Nazirin özü şəxsən dedi ki, bu bina, bu ərazidə 118 bina var, onların hamısı tarixi əhəmiyyəti, yəni salmır. Hansı salır, onların üstündə bəzi naxışları var, o binaların hamısı tarixi əhəmiyyət kimi bizim balansdadır. Bizim nəzarətimizdədir. Qarşısında dayandığımız bu bina 1885-ci ildə inşa olunub. Çingiz Mustafayev 57-59 ünvanında göstərilir. Bu binada bir nəfər ailə yaşayır ki, o bu binanı tərk eləmək istəmir. Amma qərar çıxmazdan əvvəl hələ binanın söküntüsünə başlanılıb və bu vəziyyətə gətirilib. Ailənin isə qazı, işığı, suyu tamamilə kəsilib. Mədəniyyət və Turizm Nazirliyinin Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin rəisi Zakir Sultanov mətbuatı açıqlamasında bildirib ki, onlar tarixi abidələri sökmək məcburiyyətindədirlər. Stat.
Hökumət qərar verirsə ki, 76 bina siyahıdan çıxarılsın, həmin ərazidə yol salınır. Biz bu işi görməyə məcburuq. Siyahıdan çıxarılmış tarixi abidələri saxlamaq heç cür mümkün deyil. Biz abidələri sizdən az sevmirik. Ancaq insanların şəraitini də düşünmək lazımdır. Əgər sakinlərin rahatlığı üçün yol salınırsa, hökumət də bu istiqamətdə müvafiq qərar verir. Qəsdən zədələnərək yararsız vəziyyətə salınan binalar sırasında 1909-cu ildə tikilən və Mirzə Fətəli Axundov 45 və Mirzağı Əliyev 102 ünvanda yerləşən tarixi binalar durur. Hər iki binanın memarlıq dəyəri 5-dən 4 balla qiymətləndirilir. Bu binanın üstündə tamamilə təmiz başdan ayağa naxışdır. Böyle bu il 27 fevral tarixdə Mədəniyyət və Turizm Naziri Əlifaz Qarayev və Maliyyə Naziri Samir Şərifov bir binanın qarşısında şəxsən olurlar. Əlifaz Qarayev də şəxsən mənim özümə demiş ki, bu bina sökülməyəcək. Yəni üzündə olan o naxışlara görə bu bina da sökülməyəcək. Bax bu ərazidə bax belə Şərq özəl olan dediyinə görə bilməmədir. Şərq qusurunda tikilmiş üstündə mənim şey deyim, nə şir, pərəng elə şey yoxdur üstündə. Şərq qusurunda tikilmiş yeganə binadır. Sonra deyir ki, tariximizi və belə ermənilər məhv edirlər. Ermənilər Qarabağda məhv edir, oraya əlimiz çatmır. Və burada da ermənilər məhv edir bunu. Qoyun qalsın da. Mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinə nə üçün qərar olmadan tarixi əhəmiyyət daşıyan abidələrin dağıdılmasına izin vermişsiniz sualı ilə müraciət etdik. Təəssüf ki, qurumun rəsmisi Arif Əliyev sualımızı cavablandırmaqdan yayındı. Üzr istəyirəm. Deməli, birinci... Mənim səsimi? Mən icazə vermirəm mənim səsimi yazmağa. Siz müraciət edirsiniz, Mədəniyyət Turizm Nazirliyinin mətbuat xidməti var. Yox, mətbuat xidmətinə... Bir dəqiqə xanım, qulaq asın, xahiş edirəm. Mən də bilirəm də qanunları. Xahiş edirəm, müraciət edin, suallarınızı verin. Onlar bizə rəsmi müraciət edəsə, biz də cavab verik. Siz sualdan qaçmaq istəyirsiniz, yoxsa ki, cavab vermək istəmirsiniz? Bəs bəyək dediniz, rəis yoxdur yerində? Mən şöbə müdüründən söhbət gedir. Rəssam Elçin Axundovun fikrincə, Sovetskidə yerləşən tarixi binaları saxlayaraq abadlıq işlər aparmaq olardı. Mərkəzi Avropada, ümumiyyətlə, dünya ölkələrinin əksəriyyətində, əgər hansısa şəhərdə qədimi abidələr varsa, ətrafda əgər abadlıq işi görürsə, o qədimi abidə saxlanılır. Bir dövrün əksi kimi o abidə gerə saxlanılsın. Misal üçün, əgər yol düşsə Murtuza Muxtarov küçəsi ilə. Murtuza Muxtarov küçəsində çox gözəl bir bina var. O memarlar ittifaqının binasıdır. Deməli, onu da çəkəcəklər. Əgər bu müəllimin dediyi sözə görə də əgər hökumət məcbur eləsə yol üçün, deməli, o binanı da çəkəcəklər. Bakıda ən gözəl binalardan biridir o. Olmasa xeyləncə. Əgər bacarırsınızsa, biz pul tükürsünüzsə, deməli, hansı binanı çəkə bilirsinizsə, o buydu binanı əgər çəkmişsinizsə, misal üçün, Üzeyir Həcivayın adına ev muzeyini götürüb çəkmək də olar. Əzim Azimzadənin ev muzeyi onu da çəkmək olar. Yəni, bu şəxsiyyətlər bizim tariximizdir. Sonda ekspert rəsmlərin abidələrlə bağlı apardığı siyasəti mədəni irsimizə biganəlik kimi qiymətləndirdi. Qarınlamağın, mən bilən orada o sonsuzluğa qədər gedir. İnsan varandıqca ta da varamaq istəyir. Və onun gözünü bütün torraşır. O taydə millət, mən sənə deyim, nə memarlıq, nə danışırsan. Mən biznes eləyirəm, mən pul qazanıram. Pul üstündə orada elə şey olacaq, yırtıcılıq olacaq əlbəttə ki.